60 ili şu bağda da şu qayna tələm. Maşallah. Mənim qovulan əmumdusam. Əsli fabrikam. Salamat ol. Ay Səddəli Pərvizi Hacımətinin oğlu. İndi də gəlib görərsən. Dəşvirlər. Axır arpa vaxtı arpasını yığınıydı, buğdayı vaxtı buğdayını, üzüm vaxtı həm dəşvini yığınıydı da var ikən. Həm Ceyran saxlayır, həm Cərgəlanı. Sağ ol. Yaşınız sağ olsun. Salamat, salamat, salamat. Peyğəmbər sənə mərhəmət almasın. Qarşınızda Peyğəmbər Pərvizi sağ ol, tanıyarsınız.